Qardaşı yoqurtunu yiyib deyə onun barmaqlarını mişarla kəsdil. 19 yaşlı bacının hərəkəti bütün dünyanı şoka salıb. Soyuducuda yoqurtunu tapmayan 19 yaşlı gənc qız qardaşının barmağını mişarla kəsib. Çili vətəndaşının bu hərəkəti dünyanın bütün informasiya agentliklərinin ən sensasiya doğuran xəbəri kimi paylaşılıb. Səhər saatlarında yoqurtun yoxa çıxmağı ilə başlayan münaqişə qızın evdən getməsi ilə bitib. Axşam qardaşı yatandan sonra qız evə qayıdıb və elektrik mişarının səsinə oyanıb qardaşının qolunu kəsməyə cəhd göstərib. Qardaşı özünü müdafiə edərkən iki barmağını itirib. Hazırda Qız Çili polisindədir. O ifadəsində bildirir ki, qardaşı dəfələrlə ərzaqları icazəsiz götürüb. Buna görə də bacı dözməyib və nəhayət onu ədalətli formada cəzalandırmağı qarşısına məqsəd qoyub.